Hər vaxtınız xeyir. Bir qayda olaraq koronavirusa yoluxmanın rəqəmlərinə diqqətlə baxanda adətən rəqəmlərin yüksək sürətlə, yüksək templə qalxması görəndə çox həyəcanlanırıq və sonra müəyyən bir həddə həmin rəqəmlər sanki oynamağa başlayır. Və onda artıq təcrübəmizdən də belə başa düşə bilərik ki, bundan sonra rəqəmlər aşağı düşə bilər. Deməli yoluxmanın sayı azalır. Amma dünənki rəqəmlər yenidən həyəcan təbəninə çalmağa bizi vadar etdi. 4203 yeni yoluxma faktı plus cəmi 1724 nəfər müalicə olub. Aradakı fərq çox böyükdür və bu bir daha onu göstərir ki, bizi, yəni konkret olaraq Azərbaycandan söhbət gedir, Azərbaycanı əhatə edən növbəti dalğa geri çəkilmək niyyətində deyil. Eləcə də ştamların mutasiya uğraması, eləcə də ən vacib məqamlardan biri peyvəndlənmə və təbii ki, müdafiə sistemimizin düzgün qurulması. Bu istiqamətdə danışmaq niyyətimiz var. Real intervyuda Millət Təklifi Milli Məclisin Səhiyyə Komitəsinin üzvü Müşfik Məmmədli qonağımızdır. Müşfikəm, hər vaxtınız xeyir. Hər, hər vaxtınız xeyir. Qorxulu rəqəm 4203 nəfər yeniləyolma faktı və belə olan halda dərhal artıq yenə yəni də acı tərcüməmizdə başa düşürük ki, vəziyyət heç də yaxşı doğru deyəsə getmir. Hal-hazırda ki biz vəziyyəti qiymətləndirsək və bundan öncəki Hı -hı. Artım sürətinə diqqət yetirsək, bundan öncəki dırnaq içərisindəki dalğalarda diqqət yetirsək sürət, sürətə və yoluxma sayına, biz belə bir nəticəyə gəlirik. Şəxsən mənim gəldiyim nəticə Hı -hı. bundan ibarətdir. Minin üzərində yoluxmalar başladığıda artıq prosesin sürətlənməsinin bir əlamətidir. Təbii ki, bu min aşkarlanmış yoluxma bütün aşkarlanmaların sayı deyil. Bu ortalama bizə istiqamət verən rəqəmdir. Hı -hı. Bir də burada əsas məsələ ondan ibarətdir ki, yoluxma əmsalı götürdüyümüz testlərin içərisində yoluxmuş insanların xüsus çəkisi. Yəni biz burada diqqət yetiririk ki, Azərbaycan üzrə əgər statistikağa nəzər yetirsək, 1000-in üzərinə çıxdığımız zaman artıq biz ə, dalğalanmaya doğru getməyimizi müşahidə edirik. 2000-in üzərinə çıxdıqda artıq müəyyən bir ə, səhiyyə sistemində təcili yardım xidmətinin yüklənməsinə şahid oluruq. 4000-li rəqəmlər və 4000-dən yuxarı getdikdiksə artıq xəstəxanalarda çarpağı problemi Mənim bir sıxlığın müşahidə olunması ilə biz bu aşağı-yuxarı bunu müşahidə etmiş oluruq. Hı hı. Bu il yarım ərzində, bir il ərzində ümumi aparılmış e, bir belə deyək də, keçici bir araşdırmanın nəticəsi kimi də buna bir fikrə gəlməyə yol verir. Yəni siz də diqqət yetirsəzsəz, bu bir il ərzindəki dinamikiyə baxsaq, aşağı-yuxarı belə bir rəqəmlə biz qarşı-qarşıya qalırıq. İndi 4000-in üzərindəki yoluxmalar artıq dediyimiz kimi, istə regionlarda hı. qiymət versək, məsələn Son qeyd etdə konkret olaraq artıq biz modul xəstəxanasının fəaliyyətini görürük mənim öz seçildiyim dairədə və infeksiya deməli bir saylı xəstəxananın infeksiya korpusunun da artıq bu istiqamətdə ayrılmasına şahidlik edirik. Yəni və eləcə də Bakıda məsələlərin bu koronavirusla mübarizə aparan məsələlərin mobilizasiya olunması və modul xəstəxanaların fəaliyyətinin artırılması. Bütün bunlar onu göstərir ki, biz digər regionlarda da analizdə onu göstərir ki, hal-hazırkı statistika riskli statistikadır və biz hələ yoluxma sayının azalması bir gün, iki gün gördükdə ümumi fikir e, demə verə bilmər ki, biz yoluxmaların sayı azalır. Artıq bizim üçün müsbət dinamika başlamışdır. Çünki biz indi diqqət yetirsək, bu günün statistikasında və sabahın statistikasına ola bilsin ki, əmmələr müşahidə oluna bilər. Amma bu bizdə heç optimizm yaratmamalıdır. Nəyə görə? Çünki test sayının məqdarında o xüsusi çəkiyə biz diqqət yetirməliyik. Test sayındakı ümumi absolut rəqəmə diqqət yetirməməliyik. Amma ümumi qiymətləndirsək, cəmiyyətdə gedən prosesləri, xəstəxanalardan olan məlumatları, ümumi məlumatları analiz etsək, hazırda biz e, koronavirusun şiddətli artmasının şahidi, hələ ki bu proses axı məstiqamətində gedir. Deməli o da e, düz qorxutmadan söhbət çəkir, amma hər halda mən belə başa düşürəm ki, 4200 bizim üçün daha yüksəy sıçrayır. Bir sanki bir trampolin rolunu oynayan bir rəqəmdir. Bundan sonra da biz daha sürətli rəqəmlərin artmasını gözləyə bilərik. Mən deyərdim ki, sürətli artımı yox, müəyyən bir xətt üzrə artımı müşahidə edə bilərik. Parabol üzrə çox gözəl qeyd etdiniz. Və mən onda qeyd etdim ki, siz çox gözəl riyazi əlaqələndirmələr edirsiniz. Mən bir neçə dəfələrdə sizin proqramda bunu müsaidə etmişəm. Həqiqətən də parabol istiqamətində müşahidə edə bilərik və Mən öz şəxsi fikrimi deyirəm. Sentyabrın axırlarına doğru peyvəntləmənin statistikasına diqqət yetirsək, sağlamalara diqqət yetirsək, yəni biz müsbət dinamikanı əldə edə bilərik. Amma sadəcə olaraq burada bizim əsas diqqət yetirdiyimiz məqam, hətta peyvəntlənmiş olsaq belə qorunma tədbirlərindən kənara çəkilməmək, qorunma tədbirlərinə verdiyimiz üstünliyə çox diqqət yetirmək və qorunma tədbirlərini ikinci plana atmamaq. Hətta 2 doza peyvənd almış insan olsaq belə, hətta bəzi bizim insanlarımız var ki, 3-cü doza peyvəndini də almışdır. Yolxub sağalıb, o müddət keçdikdən sonra peyvəndən almış insanlar vardır. Bunlar belə qorunma tədbirlərinə çox diqqət yetirməlidir. Bu da 3 sədə vasitədir. Hı. Hər zaman bunu qeyd edirik. Maska, məsafə və dezinfeksiya vasitələri, əl gigiyenası. Məs peyvəndlənmə məsələsi, peyvəndlənmə məsələsi də düzdür, hələ də konkret ümumilikdə götürəndə bəli, peyvəndləmə gedir normal plus bu yaxşıdır amma digər tərəfdən təəssüfə elə şəxslə doğulmuş olan peyvəndlənmənin ümumiyyətlə isə effektivliyinə çox şübhə ilə yanaşırlar və yaxud da ki hətta peyvəndlənmənin onlara əks təsir belə göstərəcəyi barəsində düşünənlər də var. Amma belli məsələdir ki peyvəndlənmə bu işdə bizim üçün bir-bir ışığı yoludur bir ı, ı, azadlığa çıxa biləcəyimiz yolların ən əsasından biridir. Məs peyvəndlənmə istiqamətində danışanda bu peyvəndlənmə bizim üçün nə dərəcədə effektivdir və nəzərə almaq lazımdır ki, mutasiya hələ də davam eləyir. Mən konkret faktlara üstünlük verməyə daha çox, Hı -hı. yəni diqqət yetirirəm. Mənim hal-hazırda əlaqədə olduğum müxtəlif tibb məsələlərində və yaxud tanıdığımız insanlar arasında, xəstəxanaya yerləşdirilən insanlarla birbaşa təmasımız, kontaktlarımız vardır. Hətta onlar bizim e, müxtəlif e, platformalardan səs yazıları göndərirlər öz vəziyyətləri barədə. Belə bir ümumi bir fikir təsdiqlənmiş bir fikirdir ki, peyvənd almış insan çox yüngül formada yoluxarsa, bu prosesi yüngül formada keçirir keçirmeyənləri bir kənara qoysaq, əksər insanların yoluxmama ehtimalı daha yüksəkdir. Əgər yoluxmuşsa çox yuxarı tənəffüs yollarının 4-5 güllük yuxarı tənəffüs yolları üçün xarakterik əlamətlər verən xəstəlik şəklində keçirir. Mm -hmm. Təbii ki, immuniteti aşağı olan, yanıcı xəstəlikləri olan bu və ya digər səbəbdən yoluxduqdan sonra bir qədər fərqli dinamika müşahidə olunan insan xəstəliyi xəstəxanasız çarpxa xəstəxanaya çarpayı olmadan müəyyən əlamətlərlə 38 hərarət, öskürək və yaxud ağciyərin hansısa bir hissəsində prosesə qoşulma ilə olur. Yəni bu proses gedə ha. bilər. Və yaxud sağlamlığında ciddi problemi olan insan peyvand olunmuşdursa, yoluxmuşdursa, xəstəxanada reanimasiyon çarpayılara düşmədən xəstəliyi qısa müddət ərzində sağalıb ə, yenidən normal həyatına qayıdır. Biz buradan belə nəticəyə gəlirik. Xəstəxanaya çarpayına çarpayısına düşmə ehtimalı çox azalır. Xəstəxanaya çarpayısına düşmüşdürsə, reanimasiyaya düşmə ehtimalı sıfıra yaxınlaşır. Süni tənəffüs aparatına qoşulma və yaxud ağırlaşma kimi bir hal isə müşahidə olunmur. Bu birmənalı şəkildə sıfırdır. Həm dünyadakı nəticələr bunu göstərir, həm də bizim Azərbaycanda konkret olaraq, konkret xəstəxanalarda yatmış, peyvənd almış və sağalmış insanlar və yaxud hal-hazırda müalicə alan insanlar arasında. Yəni mən bunları dəqiq məlumatlar şəklində sizə deyirəm, Hı -hı. birbaşa həmin şəxslərlə kontakda olmuş şəxs kimi deyirəm ki, yəni bu bir mənalı şəkildə budur. Bu, bu formada gedir xəstəlik. Deməli buradan biz nə bir oponentlərimizin bir sualına cavab vermiş olaq. Onsuz da peyvənd olunmuşdurdular, ancaq yenə yoluxdular. O zaman peyvəndin əhəmiyəti nədir? Hı -hı. Peyvəndin əhəmiyəti ondan ibarətdir ki, peyvənd dolunduğunuz zaman yoluxsanız belə bunu yuxarı tənəffüs yolları xəstəliyi kimi COVID-19-u keçirirsiniz. Bu da böyük bir şansdır. İkinci məsələ ondan ibarət ki, ümumiyyətlə yoluxmayan insanlarsa, peyvənd olunmuş və yoluxmayan insanlar kifayət qədərdir. İstər biz həm sorğu nəticəsində bunu əldə edə bilərik, həm də digər. Amma yoluxmuşdursa, xroniki xəstəliyivardırsa, Heyvan almışdırsa o artıq reanimasiyon çarpa aylara və ya xüsusi tənəffüs aparatına qoşulmur. Daha tez sağalır, daha şanslıdır digər yolxan insanlardan. Baxın mən bunu fakt olsun deyə deyirəm ki kifayət qədər gənc yaşda olan və kifayət qədər də dinamik həyat tərzi keçirən bir şəxs və dinamik həyatla yəni fəaliyyət göstərən bir şəxs mənimlə yəni əlaqəyə girdi, mən yolxumuşam, sonra təsdiq olundu ki, doğrudan da yolxuub, prosesi çox ağır keçirtdi və mən ona sual verdikdə ki, peyvənd nə olmuşdu? Dedi mən peyvəndin bu dərəcədə də əhəmiyyətli olduğunu indi saldıqdan sonra dərk etdim. Yəni həm cavan, həm yəni belə deyək, atletik bədən quruluşuna İmmun malik olan, immuniteti kifayət qədər yüksək, vəndiyə qədər də heç bir xəstəliklə, yəni qarşı-qarşıya qalmamış bir şəxs. Sadəcə peyvənddə bir qədər barmaq arası yanaşma, bu cür problemlərin meydana çıxmasına gətirib çıxarmışdır. Biz burada ümumiyyətlə təkcə peyvəndləmədə yox, bütün həyatımızın bütün sahələrində təlimatlarla, dünyanın aparıcı ölkələrinin tətbiq etdiyi metodikalarla yaşamağı artıq öyrənməli və buna verdici etməliyik. Əgər yol hərəkəti qaydalarını pozmamaq bizə bir problem yaratmır. Amma biz bunu pozuruqsa və nə zaman onu pozduqda biz böyük bir təhlükə ilə üz-üzə qalırıqsa, bu onu göstərir ki, peyventləmədə də budur. Biz təlimatlarla hər kəsin e, aparıcı dünya ölkələrinin, aparıcı insanların qəbul etdiyi təlimatlarla, qayda-qanunlarla yaşamğı öyrənməliyik və buna riayət etməliyik. O zaman həm həyatımız asanlaşır, həm qarşımızda duran problemləri daha rahat həll edirik mənə hər bir halda ə, həyatın hətta bu istiqamətdə belə konkret o, tibbi nöqtəyə nəzərən baxsaq protokollara riayət etməli. Bəli. Protokollara riayət etdikdə problemləri də çox qısa zaman ərzində və rahat həll etmiş oluruq. Müşahidə etdim bir məqam var düzdür hər halda bu bəlkə də mənim dilimdə cilitan kimi səslənməlidir daha doğrusu. Mən ə, İspan qripini yadıma salıram və həmin dövrün tibb elminin inkişafını o dövr üçün. Və COVID-19-u Həmin dövrdə əslin əvvəlində məs ispan qripinin birdən-birə özünü yoxa çıxması məndə belə bir təəssürat yaradır ki, düzdür biz COVID-19-a mütləq mübarizə aparmalıyıq, ölməmək üçün mübarizə aparmalıyıq. Amma ola bilərmi ki, COVID-19-un özü də tədricən mutasiya uğrayıb zəifləyib yavaş-yavaş aradan çıxsın? Mən burada bir qədər də buna fəlsəfi yanaşır, yanaşaraq qeyd etdim ki, mutasiyanın bir fəlsəfəsi vardır. Mutasiya nədan ibarətdir? Virus canlı orqanizmdir Hı -hı. və insan orqanizmində yaşayıb fəaliyyət göstərib artırır. Öz həyat tərzi. Öz həyat tərzi bu istiqamətdə seçmişdir. Çox yanlış həyat tərzi olsa da belə. Onu öz aləmində tərzi, düzgün yaşayır. Hə, öz həyat tərzi də bu cür seçmişdir öz aləmində. Doğru deyirsiniz və hər bir canlı orqanizm yaşamaq uğrunda mübarizə aparır. Hı -hı. Mutasiyanın həyata keçirilməsi virusun orqanizmdə yaşaya bilməsi üçün apardığı mübarizədən ibarətdir. Hı -hı. O mübarizəni apararaq insan orqanizmində yaşamanın yollarını axtarır. Bu mutasiyalar iki istiqamətdə gedə bilər. Bir xəstəliyin ağırlaşması və e, yəni daha kəskin formaya keçməsi ilə ikinci məsələ sürətli yoluxma ilə. Biz bunu müşahidə edirik ki, COVID-19-un hazırkı ki dünyada gedən mutasiyaları daha çox yol xumanın sürətinin artması istiqamətində gedir. Burda da mantiq fəlsəfə ondan ibarətdir ki, daha geniş arealyı və daha geniş insan kütləsini əhatə edərək yaşamanın yolları uğrunda gedən bir mübarizədir. Bu mübarizənin nəticəsində mən ə, həm əvvəlki epistemolozi vəziyyətləri analiz edərək, həm dünyadakı baş vermiş pandemiyaları qiymətləndirirdim də, o cümlədən İspanq qripində çox Hı. doğru olaraq siz dilettansiyasına yox, çox doğru olaraq qeyd etdiniz ki, İspan qripi formasında biz əgər bu prosesə də bir diqqət yetirsək, koronavirusun hal-hazırkı mutasiyalarının daha çox kütləvi yoluxma istiqamətində getməyini də düşünsək, tədricən bu prosesin sönməsinin və COVID-19-un digər koronavirus tipləri kimi insan orqanizmində mövsimi xəstəliklər yaradan bir forma keçməsinə şahid olacağıq. Bunun peyvəntləmənin mühüm burda əhəmiyyəti vardır. Hı və e, o cümlədən də sağalmış insanların da burada bu prosesdə bu prosesə e, biz deyəldik ki, o prosesin içində bir dəstək verirlər. Mm -hmm. Çünki virus orqanizmlə bir qarşılıqlı artıq e, birgə yaşama formaları sanki axtarır. Amma bunun da biz e, bu cür fəlsəfi yanaşmaları kənara qoyaq. E, daha real qiymətləndirilsə də hər bir insan öz həyatını qorumalıdır. Öz həyatını qorumaqdan ötrüsə öz immunitetini peyvəndləmə vasitəsilə Hı -hı. yəni stabilləşdirməlidir ki, virusla mübarizə aparacaq səviyyəyə gəlsin. Virusun omutasiyalar keçirərək hansı formalara keçəcəyib, müəyyən bir zamana ehtiyacı var. Amma o zaman ərzində biz öz sağlamlığımızı qoruyub, o qarşıdakı gələn gözəl günlərə özümüzü hazırlamalıyıq. Bir, bir məqamında istəyirəm səni dəqiqləşdirim. Məsə burada artıq həm peyvəndləmə məqamında, həm də ki, ə, deməli Britaniya jurnalında bir məqalə də dərc olunub, Genome Biology and Evolution jurnalında. Orda məs virusun mütəmadi olaraq mutasiya uğraması barəsində, hə, hətta yazılarına görə hər həftə belə mutasiya uğraması barəsində məlumat var. Demək olar mı ki, artıq bizim konkret olaraq peyvəndlənməyə sürətlə getməyimiz virusun özünə sanki bir növ yol axtarmağa vadər eləyir və bir tərəfdən baxanda həmin o virus bizim peyvəndləməyə qarşı mübarizə aparır və digər tərəfdə o öz mutasiyasına bir səhvə yol verib, bizim peyvəndlənməyimiz müqabilində həmin səhvə görə zəifləməyə doğru gedə bilər. Yəni peyvənd virusun zəifləmə mutasiyasını yarada bilər. Yəni təbii ki, peyvəndlənmiş insanın immuniteti daha hazırlıqlıdır. Hazırlıqlı immunitet daha güclü mübarizə apara bilər və dediyiniz kimi həmin törədicidə, COVID-19 törədicisində müvafiq şəkildə o prosesdə Müxtəlif mutasiyaların olması reallıdır. Çünki biz müxtəlif ştamlardan tanışırıq. Ha. Ancaq o ştamlar müəyyən olunmuş ştamlardır. Hansıları ki tapılmışdır və yaxud məyənə nəticəsində aşkarlanmışdır. Aşkarlanmayan hansı formalar vardır? Biz o barədə kəskin bir fikir söyləyə bilmirik. Nə də e, deyə ümumdinə səhiyyə təşkilatının bu barədə qəti bir fikri yoxdur digər ştamlar barədə. Eləcə də elmi ədəbiyatlarda da müxtəlif fikirlər vardır. Məsələn, bəyg siz dediyiniz kimi müxtəlif mutasiyalar aşkar etmə etimalları vardır. Ancaq bu barədə konkret olaraq faktlar bir neçə studam vəraləsində verilmişdir. Yəni bu aşkarlanmış studamlardır. Mütləq peyventləmə və bu prosesin özü, ümumiyyətlə qeydən prosesin özü, Hı. həm insanların yoluxması, yolxaraq sağalması, orada fikir birliyidirsə, immuniteti güclü olan, daha proseslərə hazırlıqlı və zamanında reaksiya vermiş, yəni istər müalicə prosesini zamanında aparmış insanlarda bu ağır rəsmələr olmur. Və bu ağlaşmaların olmaması özü də tədricən virusun müxtəlif istiqamətlərdə mutasiyalarına təkan verir. Amma biz bir qədər bu prosesin e, dediyimiz o rəqəmlərimiz vardır. 70-80%li peyvəntləmə. 70-80%li peyvəntləmə rəqəminə çatdıqdan sonra artıq biz bu barədə fikir yürüdə bilərik ki, pandemiyanın effektivliyi azalmışdır və mutasiyalar hansı istiqamətdə getmişdir və bu mutasiyalar bu istiqamətdə getmiş, getdikdən sonra ən təhlükəli hal olandan ibarətdir ki, mutasiyanın ağırlaşma xəstəliyi ağırlasdırma istiqamətində getməsi. Ancaq bu il yarımlıq təcrübə onu göstərir ki, ağırlaşma istiqamətində yox, daha çox kütləvi yoluxma istiqamətində mutasiyalar gedir. Burda da mübarizə bir də bir sual meydanına çıxır davamlı şəkildə biz peyvəndləməni be etdik. Digər stamlara da bu keçərli mi, keçərlidirmi, keçərlidirmi? Hə. Biz baxırıq ki, hər əldə olmuş peyvəndlərin hər biri digər stamlara da effektivliyi haqqında fikir söyləmək olar. Çünki istər Delta stamının yayılmasında, istər Braziliya variantının meydana çıxmasında, istər İngiltərə variantının meydana çıxmasında biz burada daha çox kütləvi yoluxmaların şahidi olduq və biz peyvənd almış insanlar da baxın Delta stamı yayılır və Azərbaycanda da bu faktlar vardır, aşkar olunmuşdur və çox güman ki, yoluxmaların əksəriyyəti də Delta stamı ilə əlaqədar ola bilər. Təbii ki, bu ehtimaldır, kəskin şəkildə bir fikir söyləmək olmaz, amma ola bilər. Ancaq baxın, vaksinasiya almış insanlar, hətta bu, bu bu dalğada belə, prosesi çox yüngül keçirlər. Bu onu göstərir ki, alınmış vaksinasiyalar digər stammalara da effektiv təsir edir. Və bu effektiv təsir vardırsa, biz fikirləri başqa istiqamətə yönəltmədik bizsiz biz vaksinasiya olunmamaqdan ötürü 7 dərəcədən su gətirməyə əvəzinə konkret olaraq addımımızı atmalıyıq. Hı -hı. Bu addım ondan ibarətdir ki, vaksinasiya edəcəyik, vaksin olunacağıq və vaksin olunduqdan sonra prosesi izləyəcəyik. Bundan sonrakı hansı mərhələlər gələcək, necə olacaq, bu barədə Elm-İstihmatı geniş şəkildə müzakirələr aparır. Dövlətimiz həqiqətən də bu istiqamətdə bütün mümkün olan addımları atır. Mən indi diqqət yetirdim. Koronavirus xəstəxanalarının biri ilə əlaqə saxladım. Həm dərman preparatları, həm müayinə reaktivləri kifayət qədər təmin olunmuşdur. İzvar tibbi sığorta agentliyi, təbib, Səhiyyə Nazirliyinin metodiki dəstəyi, birbaşa dəstəyi ilə birlikdə həm müayinələr aparılır, həm müalicə kifayət qədər aparılır. Yəni burada İzvar tibbi sığorta və təbibin istiqamətidir, müalicənin aparılması. Amma digər məsələlər vaksinasiyanın təminatı, vaksin bu prosesinin həyata keçirilməsi, məhayinlərdəki istiqamət və onun lojistik dəstəyi səhiyyə nazirliyi tərəfindən kifayət qədər uğurla aparılır. Azərbaycanda həm ölümün dinamikasına baxsaq, statistikasına, Hı -hı. həm ağrılışma statistikasına baxsaq, həm də səhiyyə infrastrukturunun sırf bu sahəyə yönləndirilməsində effektivlinə baxsaq, kifayət qədər addımlar atılmışdır. Və biz vətəndaş olaraq özümüzü qoruyacağıq, vətəndaş olaraq vaksinasiya olunacağıq və Dövlətin tədbirlərinin hər birinə hər birimiz bir insan olaraq dəstək verəcəyik. Ha. Yəni kütləvi dəstək təbii ki lazımdır. Hər kəs çalışdığı sahədə bu istiqamətdə dəstək verir. Amma bizim hər birimiz evdən çıxarkən, studiyaya daxil olar­kən, xəstəxana palatasına daxil olar­kən, biliş yerimizə daxil olar­kən bu gün hansı addımlar atırıq, gözümüzü qoruyuruq bu barədə fikirləşməliyik. İkinci, ətrafımızdakı qorumaq üçün hansı addımlar atırıq? Bütün bunların hər biri elə dövlətin gördüyü o administrativ və bütün infrastruktur tədbirlərinə böyük dəstəydir. Nə minnətdaram səmin şöbəyim. Çox sağ olun. Sağ olun. Uğurlar. Sağ olun. Millət tərəfi. Milli Məclisin Səyyə Komitəsinin üzvü Müşfik Məmmədli rəhəllətivdə qonağımız idi və həqiqətən də çox vacib məqamlar atıldı. Variant yoxdur. Peyvərlənmə mütləq olmalıdır. Belə olan halda biz istədiyimiz kimi yaşaya bilərik. Salamat qalın. Əsas oldu.